Xoş gördük. Növbəti evimiz 3 otaqdan ibarətdir. Bax, bu gördüyünüz ev bir tərəfi həm Hakim Abbasova, həm də Zaur Həsənov küçələrinə çıxır. İllərin evidir, uzun illərin evidir. Hardasa 8-10 ilin tikintisidir. Qoşa daşlı inşa olunub, yüksək keyfiyyətli materiallardan istifadə olunub tikintisində. Gəlin otaqlarla bir-bir tanış olaq. Əsas giriş qapısını hazırda görürsünüz. Həyəti də var, həyəti də rahat maşın daxil ola bilir. Onu sonda göstərərik. Gəlin keçək. Sanuzel ilə tanış olaq. Girişdən sağda sanuzeldir, kombisinə kimi bax qaydasındadır. Tam olaraq işlək vəziyyətdə. Burada evin qonaq otağıdır. Qoşadaş olduğunu bax buradan hazırda görürsünüz. 5 otaqlarının kimi də mövcuddur, var. Sənədlər də ki, hazır qaydasında. Dama çıxmağı yerini gördünüz. Burası mətbəxidir. Mətbəx mebeli, kombi, qaz, su, işıq, hər bir şey qaydasındadır. Sənədlər də paket kupça. Həm evin, həm də torpağın çıxarışı var. Yaşamaq üçün bütün şərait yaradılmışdır. İndi gəlin keçək, həyəti ilə tanış olaq, qiyməti qeyd edim. Qiymət 56.500 manata təklif olunur. Bu həyətin navesini də görürsünüz. Navesinə kimi vurulur. Yaşamaq üçün hər şərait yaradılıb, kombisini, gidrofonunu görürsünüz. Qazı su işığı daimi, ən geniş, Masazırın ən geniş küçələrin birində yerləşir. Bax, bu küçənin bu sol tərəfində, sola da asfaltdır, sağa da asfaltdır. Bu tərəfdə də məktəb yerləşir. Hardasa 700-800 metr məsafədə. 56.500 manata tələsməyə dəyər. Təşəkkürlər.